Azərbaycan ədliyyəsinin yaranmasının 96 ili münasibəti ilə Sumqayıt şəhərində tədbir keçirildi. Tədbirdə apellyasiya, Sumqayıt inzibati iqtisadi və Sumqayıt şəhər məhkəmələrinin hakimləri, aparat işçiləri, Sumqayıt regional ədliyyə şöbəsinin, şəhərdə fəaliyyət göstərən icra, qeydiyyat şöbələrinin və həmçinin notariat kontorlarının əməkdaşları iştirak etdi. Əvvəlcə iştirakçılar ümummilli lider Heydər Əliyevin Sumqayıtda ocalan abidəsini ziyarət edərək xatirəsini ehtiramla yad etdilər. Qeyd edək ki, bu bayram ulu öndər Heydər Əliyevin 2000-ci il 11 noyabr tarixli sərəncamı ilə təsis olunub. Ədliyyə Nazirliyinin təsis edilməsinə xüsusi əhəmiyyət verilərək 1918-ci il may ayının 28-də Azərbaycan Demokratik Respublikasının elan edildiyi gün Ədliyyə Nazirliyi yaradılıb. Azərbaycan yenidən dövlət müstəqilliyi əldə etdikdən və Heydər Əliyev ölkə rəhbərliyinə gəldikdən sonra ədliyyə orqanlarının işinin müasir tələblər səviyyəsinə qaldırılması üçün əsaslı tədbirlər həyata keçirilib. Ədliyyə Nazirliyinin cəmiyyətdə rolu və əhəmiyyəti artdı. Səlahiyyət dairəsi genişləndi. İndi bu proses ölkə başçısı İlham Əliyev tərəfindən uğurla həyata keçirilir. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.